Uzun müddətdir ki, mənim avtomobillər testimdə Mercedes-Benz olmurdu. Axırıcı və mən Mercedes-Benz-i təxmini il yarım bundan öncə test etmişəm. Ondan sonra isə demək olar ki, bir dənə də Mercedes avtomobili məndə test olmayıb. Baxmayaraq ki, mən sərgilərdə falan da çəkmişəm. Sonuncu dəfə mən Paris şəhərində bu avtomobili göstərəndə demişdim ki, necə ola bilər ki, bu avtomobil S versiyası ilə bu qədər zahirən oxşaya bilər? Yəni, bir neçə detalları çıxmaq şərti ilə S seriyasına oxşuyurdu. Və məlum oldu ki, bu avtomobillər ümumiyyən Azərbaycana gəlmir. Yəni, rəsmi dillərlər bu avtomobili gətirmirlər. Amma yaxın günlərdə biz nə görürük? Biz görürük ki, bu avtomobili gətirən bir şirkət var imiş. Və mən birini yoxa, ikisini birdən gətirdim ki, testə. O ikisini birdən çəkib. Söhbət Volt salonundan gedir. Bu Volt Avto'dan siz özünüz üçün müxtəlif elektromobillər sifariş edə bilərsiniz. Gələcək və sizə açarla təhvil veriləcək. Və onlardan biri də artıq Azərbaycana gəlmiş Mercedes-Benz EQE-dir. Mercedes-Benz ilə maraqlanırsa bilirsiniz ki, plug-in hibridlərdə də EQ-dən istifadə olunur. Məsələn, Mercedes-Benz S-Class EQ. Bu nə deməkdir? S-Class amma plug-in hibriddir. Bizə hələ ki, səhərimizə yüngül hibridlər gəlir, amma plug-in hibridlər hələ ki görməmişik. Amma EQS-dən sonra artıq Mercedes-Benz elektrik versiyalarının bir-birinə bənzəyəcəyi, eyni dizaynda olacağını görəcəkdir. Paris-də olanda mən EQS, EQ-nin təqdimatı idi. Bir park var idi orada. Amma orada çəkəndə yandan baxanda avtomobilə EQS-dən o qədər də fərqini görmürsən. Yəni, siluet olaraq aerodinamik siluetdir, biraz kupe varidir. Amma, məsələn, EQS daha çox liftback-dir. Burada isə tam ölçülü bir sedan kimi görmüş oluruq. Yəni, eyni cür Mercedes o E-Class, S-Class, C-Class, bütün bunların hamısını eyni cür kateqoriyalaşdırır ki, biz də başlayırıq E-Class-dan, yəni EQE-dən. Əgər avtomobilə yandan baxacaqsa, avtomobilə yandan baxdığımız təqdirdə qapı tutacaqlarının içəriyə doğru gizlədildiyini görmüş oluruq. Yəni, əlimizi aparandan sonra o açılacaq. Bu nə üçündür? Bu, aerodinamika üçündür. Və burada bir Mercedes-Benz yazısı da var ki, yəni, əmin olun ki, Mercedes-Benz-ə əyləşirsiniz. Yəni, bu sırf aerodinamika üçündür. Digər istehsalçılar da artıq bu sistemə keçməyə başlayıblar ki, yəni qapı tutacaqlarını içəridə bastırsınlar. Yenə burada EQE yazısını görmüş oluruq. Bu arada mən sizə kapot haqqında, kapotu açıb heç nə danışmayacağım, çünki kapot açılmır. Buna bağlı BMW iX-də də söhbət eləmişdik ki, o açılmır. Amma içəriyə suyu necə daxil eləmək lazımdır? Bütün bunların hamısını bax buradan daxil etmiş olacaqsın. Avtomobilə arxaya doğru gəldikcə artıq belə yavaş-yavaş əyilməyə başlayır. Yəni, kupeni andırır. Bu kupe deyil, kupe platformasında deyil. Amma kupeni andırmaq üçün, daha çox sportiv bir avtomobil olduğunu göstərmək üçün olan bir şeydir. Yəni, burada bir güc var. Təkərlər yeri gəlmişkən bu kalpaqların müxtəlif dizaynlarda dəyişdirmək olur. Bu dizayn mənim o qədər də çox xoşuma gəlmədi. Amma bunlar mübahisələndirilmir və zövqünüzə uyğun dəyişdirə də bilərsiniz. Məsələn, içəriyə doğru əyilmiş kalpaqlar da var. Təkərlərin üzərində kiçik batareyalar yerləşdirib, daha doğrusu motorlar, mühərriklər yerləşdirib. Nədir? Rekuperasiya üçündür. Bu o deməkdir ki, əyləc qəlibləri siz uzun müddət istifadə edəcəksiniz, 200 min kilometrə qədər. Amma əyləci bastığınızda yenidən batareyanı şarj etmiş olacaqsınız. Avtomobilin arxa hissəsinə keçdikdə isə klassik Mercedes-Benz son dövrlər istifadə olunan işıqlandırılmadır. Tam LED işıqlardır və EQE yazısını götürsək buradan, EQS də görə bilərsiniz. Sadəcə EQS ilə bir neçə fərqləri var. Fərqləri mən sizə deyəcəm. Bu EQE 350-dir. Avropa versiyasında EQE 350 Plus da var. EQE 450 və EQE 450 Plus da var. Bütün bunların hamısı gücünə, performansına görə fərqlənir. İndi içəridən danışanda da bir neçə dənə komplektasiya fərqləri də var. Yəni bu artıq komplektasiyadan asılı olaraq seçimlərinizə uyğun olacaq. Beləliklə, EQS-dən fərqlənir təkərləri, EQS-dən fərqlənir ölçüləri, EQS-dən fərqlənir ön işıqlar. Avtomobil 360 dərəcə kamera ilə təchiz olunub. Bu deməkdir ki, hər tərəfi görmək mümkündür və kameranın birini bax bu böyük bir loqonun içərisində gizlədiblər. S seriyasından, yəni S klasdan nə ilə fərqlənir? EQS-də bu loqo bir qədər içəriyə doğrudur. Burada bu loqo irəliyə doğrudur.
Eyni cür burada mühərrik olmadığına görə radiator barmaqlığına ehtiyac yoxdur. Eyni cür Mercedes ulduzları ilə bu hissədə bəzədilib. Və ya EQS-də olan işıqlarla EQI-nin işıqları arasında fərq var. EQS-in işıqları bir qədər fərqlidir. Burada isə bunu biraz da dəyişdiriblər. Yəni biz EQS-dən EQI-ni yalnız işıqlara, qabaq radiator barmaqlığına, arxa işıqlara və ölçülərinə görə fərqləndiririk. Və salam. Yəni axında gedəndə bunlar hamısı bir-birinə oxşayır. EQC olandan sonra da yəqin ki biz görəcəyik ki, yenə də onlar bir-birlərinə bənzəyirlər. Yəni ölçü olaraq bənzəyirlər. Batareya demək olar ki, aşağı yuxarı eyni cür istifadə olunur. Sadəcə batareyanın performansı məsələsi var ki, məsələn, Avropa versiyası olan EQI-nin getmə məsafəsi ilə tutaq ki, Çin bazarı üçün istehsal edilmiş avtomobillərin getmə məsafəsi fərqlidir. Çünki Avropada məsafələr çox qısadır, Çində isə məsafələr çox uzundur. Və təkrar edirəm, əgər siz də bu avtomobillərdən sifariş eləmək istəyirsinizsə, məsələn, Zikr'da məhz Volt Auto tərəfindən gətirilmişdir. Çox xoşlamışdı o avtomobili. Volt Auto-ya müraciət edə bilərsə, hal-hazırda siz onların telefon nömrəsini görürsünüz. Salonlar da Babək prospektindədir. Bura yaxındır, yaxınlaşırsınız və özünüzə bir avtomobil seçirsiniz və sifariş edirsiniz. Salonda olan avtomobildən də ala bilərsiniz və ya sifariş edə bilərsiniz ki, mən bu avtomobildən istəyirəm, Volt Auto-dan gətirəcəklər. Oturaq avtomobillərinin içərisinə. Arxada əyləşdikdə isə geniş bir yer görmüş oluruq. Yəni EQI olmağına baxmayaraq, burada bizi böyük bir salon gözləyir. Bunu boş qoymaqları mənim heç də xoşuma gəlmədi. Əslində, bunu bir sensorlu bir şey eləmiyorlar. Yəqin ki, komplektasiyadan asılı olaraq olur. Amma əgər sən komplektasiya verirsənsə, əgər bunu heç mənə tutaq ki, bu komplektasiyada bunu təqdim eləmirsənsə, bunu yığışdır, bir dənə belə hava vurucular olsun. Bilim ki, heç nə yoxdur. Oturacaqlar birbaşa diz arxasına qədər qucaqlayır. Üstə gəl, belə edə bilərsiniz, yəni dirsək altını. Deməli, burada biz məzə yiyirik. Buradan da stəkan çox oldu, elə bil. Amma yaxşı tərəfi ondan ibarətdir ki, ambient lights-ı da bura vurublar. Yəni bütün oturacaqların bu hissəsi ambient lights-dır, bura ambient lights-dır. Amma bunu niyə belə ayırıblar, onu anlamış deyiləm. Bunu içəri keçirsək də daha yaxşı olardı. Burada belə dəri də deyil ha, belə Alcantara-nı andıran yüksək keyfiyyətli bir parçadır. İki dənə belə deməli damda şüşə var. Bunu da metalik eləsək, hər şey belə metalikin imitasiyası varsa, səs boğucularının başlığını metalik eləsəydilər yaxşı olardı ki, komplektasiyada belə şeylər var. Bir də görsən ki, daha yuxarı versiyalarda onu edirlər. Bir dənə də istək butulka qabı da burdadır. Arxa haqqında nə demək olar? Arxada sadəcə oturmaq lazımdır. Yəni arxada sadəcə siz oturursunuz və yolunuza davam edirsiniz. Oturacaqlar hə yumşaqdır, dəri də yaxşıdır, ayaq üçün geniş yer var. Burada da bir dənə belə yastıq var, başı qoyursan, rahat məsafələri qət edirsən. Bunu da vurursan, belə kitab oxumaq istəsən, sarı bir işıq vurur. Allah köməklər olsun. Keçək ön hissəyə. Sükan klassik Mercedes-Benz sükanıdır. Buradan belə yumru və burada hər şey Mercedes-dir. İki, deməli, bir qolun üzərində iki sensorla yerləşdirmələr. Qolu 4 dənə eliblər, yəni balaca nazik-nazik və hərəsinin üzərində bir sağdakı ilə biz orta alətlər panelini idarə edirik, soldakı ilə isə biz idarə edirik mərkəzi alətlər panelini. Bu da sensorlıdır. İstəsək, məsələn, idman üslubu qoya bilirik, alətlər paneli dəyişir. İstəsək, yenə də klassik etsək, yaşıl sakit klassik eləyə bilərik, idman üslubu da eləyə bilərik, göy işıqlarla, yəni ambient lights-a uyğun eləyə bilərik, xəritə eləyə bilərik, vururuq ora, xəritə yüklənir. Təbii ki, bu Azərbaycan bazarı üçün nəzərdə tutmadığına görə bu xəritə burada işləməyəcək, amma CarPlay və Android Auto-dan istifadə etmək olar. Və ya istəsəniz, köməkçi avtomobilinizin yanında qarşısında olan kör zonadan avtomobillərin müəyyən edilməsi, qarşı avtomobillərin ara məsafə və s. verən köməkçi sistemləri də bu alətlər panelində görmək olar. Bir dənə burada belə kamera var, kamera salondakıları izləyir, həm sizin vəziyyətinizə baxır, həm də ki, video registrator kimi də istifadə etmək olar. Çin bazarında bu çox aktualdır. Böyük bir alətlər paneli mərkəzi hissədə yerləşdirilib, amma komplektasiyadan asılı olaraq bu ayrıca sifariş olunur. Təxminən 3500-4000 euro civarındadır. Bütün buranı əhatə eləyən display olur. Bu isə məncə bahalı bir şeydir və mənə görə lazımsız bir şeydir. Yəni sərnişin yanında oturub orada nəyəsə qurdalayana qədər o ancaq məncə komplektasiyada istifadə ediləcək və ya bəzək üçün ola biləcək bir şeydir. Erqonomikada o qədər də rahat deyil. Amma burada bir ağac yerləşdiriblər, sanki bir evdəsiniz. Start stop buradadır. Avtomobili işə salırıq və avtomobili hərəkətə getirmək üçünsə sürətlər qutusu buradadır. Ön alətlər panelində
Burada Rus, Türk, Çin, Ərəb dilləri ola bilər indi hal-hazırda bizdə. Rus dilində EGÜ vurduqda biz batareyamızı görürük. Hal-hazırda 94%-lik enerji var avtomobilin batareyasında. Bu 620 km deməkdir. 100%-də 650 km getmək deməkdir. Avropa versiyalarında şu EQE 350-lər 450-500 km gedir. Təbii ki, yerdən və şəraitdən, havadan asılı olaraq. Burada olan batareya həcmi 96 kWh-dır. Avropa versiyasında da 96 kWh. Amma Avropa versiyası daha az gedir. Çində dediyim kimi məsafələr çox yuxarı olduğuna görə daha yuxarı olacaq. Biz batareyadan istifadə etməni rejimlərində buradan seçə bilirik. Avtomobil necə istifadə olunur, batareyadan necə istifadə edilir, onu da buradan görmək olur və hal-hazırda biz avtomobil yenicə başlamışıq sürməyə, ona görə bizim sərfiyyatımız yuxarıdır. Amma istehsalçı nə deyir? 100 km 19 kW enerji sərf edə bilər. Bütünlüklə ambient light-dır, baba buralar, buralar, buralar və qaranlıq bir yerə gedəndə avtomobil içərisində maraqlı bir atmosfer olur və onun işıqlarını da dəyişdirmək mümkündür. EQ versiyası buradan da keçə bilirik. Buradan düyməni basanda artıq 360 dərəcə kamera qoşmuş oluruq. Qapı açıqdırsa, qapının açıq olduğunu göstərir. Məsələn, işıqlar yanırsa, işığı göstərir. Əgər biz keçiriksə bura, stopu basırıqsa, stopun da yandığını görmüş oluruq. Kameranın keyfiyyətinə söz ola bilməz. Kameranın keyfiyyəti əladır. Kondisioner menyusuna keçə bilərik və burada da hava filtri var. Yəni havanın keyfiyyətinin ölçülməsi ilə bağlı. Bayırda hava necədir? Çöldə, içəridə necədir? Bütün bunların hamısını bax buradan biz görmüş olur və istifadə edə bilirik. Bu hissədə nə var bizdə? Bunu belə bağlayırıq. Burada telefonumuzu qoymaq üçün şarj yeri, 2 dənə USB-C, 1 dənə də stəkan yeri, açarı da məhz bura qoyuruq və vururuq, bura Mercedes üslubunda bağlanır. Dərin bir ciblikdir və burada da bir dənə USB-C var. Belə. Məncə yola çıxmaq vaxtıdır. Maraqlı sizə bir şey deyim. Deməli, bu avtomobilin havalandırma sistemində, yəni adi havalandırma sistemi ilə Eco və Eco Plus havalandırma sistemi arasında fərq var. Yəni adi havalandırma sistemində məsələn biz biraz bundan öncə göstərdik ki 598 km məsafə qalmışdı. İndi mən onu Eco Plus-a qoşmuşam. Eco Plus-da 618 qalıb. Yəni 2 km fərq edir. Sərin verir, sərin verir. Yəni daha çox belə eko rejimdən çıxardıb elə bu cürdə sərinlətməliyim və istilətməliyim ehtiyac yoxdur. 22 dərəcədə Eco Plus-da gedirik. Hal-hazırda avtomobilin sürəti saatda 30 km-dir və avtomobil axıcı avtomobildir. Yəni, həqiqətən sürüşünə söz ola bilməz, çox axıcı avtomobildir. Deməli, bu avtomobilin altında, ki, batareya altında yerləşdirilir, kapotun altında ona görə deməyəcəm, 96 kWh-lıq batareyadır. 96 kWh-lıq batareyadır. Və batareyanın 100%-i toplayanda 650 km məsafə qət edə bilər. Plus, minus 600 km. Yəni, 50 km biz burada yasamala qalxma, havanın soyumasını, temperatur indi 15 dərəcədə yaxındır. Temperatur 15 dərəcəyə yaxındırsa, bu deməkdir ki, batareyanın özünüz isitmə və soyutması normal qaydada işləyəcək. Amma temperatur 10 dərəcədən aşağıdırsa, təbii ki, burada biraz gedişat da aşağı düşə bilər. Yəni, 50 km minusu götürsək, 600 km-li bizim bu avtomobillə məsafə qət etmək imkanımız var. Həmçinin bu avtomobilin bildiyiniz kimi Çin bazarı üçün nəzərdə tutulduğuna görə həm AC-dən, həm də Çin üçün nəzərdə tutulan başlıqlardan istifadə olunur və artıq Azərbaycanda da Çin avtomobili üçün nəzərdə tutulan başlıqları olan elektrik yüklənmə mərkəzləri yavaş-yavaş toparlanmağa başlayırlar. Avtomobilin sürüşünə söz ola bilməz, həqiqətən rahatdır. Məni narahat edən arxa görüntü şüşəsidir. Arxa görüntüsü dardır və arxada olan başlıqlar da tamamilə oranı belə örtmüş olur. Yəni bu bir dənə mənim üçün yeganə mənfi sayıla biləcək bir şeydir. Amma sürətləməsi nəsə söz ola bilməz. Və fikir verirsə, sürəti yığanda da o qədər yuxarı səs yoxdur. Bu arada, komplektasiyadan asılı olaraq bu avtomobillərdə müxtəlif səslər də əlavə etmək olur. Yəni, səs əlavə etmək dedikdə 3-ə yaxın səsdir. O səslər, istəyirsinizsə batareyadan o səslər gəlsin, o səsləri seçə bilirsiniz. Yəni, süni səslərdir, onlardan istifadə eləmək olar. Yəni, avtomobillə biz rahat qazağa gedib enerjimizi toplayıb təzdən geri qayıda bilirik. Yəni, avtomobilin məsafəsi kifayət qədər yuxarıdır. Üstəgəl, avtomobilin sürüşü yumşaqdır, həlimdir, sportivdir. Biz hələ adi rejimdə avtomobili idarə edirik. Biz dynamic moddan keçdik sporta. İndi biz sportdayıq. Sport olanda kilometrajımız azalır. Niyə görə? Çünki batareyadan daha verimli istifadə eləməyə başlayırıq. Batareyanın gücündən istifadə etmiş oluruq.
Ve bu tipli avtomobillerde çok maraklı bir şey var. Siz süni intelekt sizin avtomobili idare etmenizi öğrenir. Ki siz avtomobili nece idare edirsiniz? Yani ne kadar süratlenirsiniz, hansı rejimde idare edirsiniz ve hatta qət etdiyiniz mesafelere kadar. Yani neçə kilometre mesafeye qət edirsiniz ve nece qət edirsiniz? Daha sonra ne inir? Bataryanın sərfiyyatı ona uyğunlaşdırır. Yani sənin avtomobili idare etme tərzivə uyğunlaşdırır. Tutaq ki orada bir misal üçün 200 dənə batareya var, balaca batareyalar. O 200 batareya baxır ki, yani bu adamın sürüş tərzinə uyğun olaraq 200-ünü də istifadə etməyə ehtiyac yoxdur. Nə edir? Götürür onun arasından tutaq ki, 100-ündən istifadə olunmalısa, 100-ündən istifadə edir. Digər 100-ü isə sadəcə belə də dinçdə qalır, yani istirahat edir. Yani bu artıq süni intellekt, robotexnika və ya nə bilim avtomobillərin içərisinə o qədər daxil olur ki, yəni siz avtomobildən bütün bateriyasını istifadə etməyə ehtiyac yoxdur. Yəni müəyyən bir faizi də sizə bir havalandırmaq üçün, isitmək üçün və ya nə bilim soyutmaq üçün kifayət edəcək. Yəni bu qədər belə lazımlı bir funksionallığı var. Səssizliyinə söz ola bilməz hal-hazırda. Bu ətrafda olan səslərdir. Bağlayırıq. Yəni müsbət tərəflərindən biri, sürətlənmə əladır. Biz hələ sport rejimindəyik. İndi birazdan sürət yığacağıq. Sürətlənməsə əladır. Səs əladır. Deməli monitorlarda görüntü əladır. Head-up display əladır. Oturacaqlar pis deyil. Ambient lights-in bütün avtomobilin hətta oturacaqları belə əhatələnməsi əladır. Amma arxəli şüşə biraz dardır. Yəni biraz oradan çox az məsafədə görmüş oluram. Deməli arxadan gələn təhlükəni, avtomobilləri və ya digər hərəkət iştirakçılarını. Yəni bu baxımdan bu avtomobildə sürət əladır. Yəni sürətin söz ola bilməz. Yəni o sürəti ki bu avtomobil yığır, həqiqətən də düzdür, bunun sürəti 0-dan 100-ə 6.5 saniyədir. 6.5 saniyədir. Amma ümumilikdə deyək ki, bu avtomobil bizə kifayət qədər yaxşı hisslər, emosiyalar bəxş edəcək avtomobil. Təkrar edirəm, avtomobili Volt Auto gətirir. Hal-hazırda onları həm Instagram səhifəsini, həm telefon nömrələrini, həm də ünvanlarını ekranlarınızda görürsünüz. Volt Auto-ya müraciət edir, özünüz üçün bu avtomobildən əldə edə bilərsiniz. Mercedes AQE məndə hansı təəssüratları yaratdı? Yaxşı avtomobil idi, uzun məsafə qət edir. Amma axında kimsə AQS alacaqsa, ona qarşı biraz haqsızlıq olacaq. Nəyə görə? Çünki AQE ilə AQS-i belə sadəcə bir baxışdan tam fərqləndirmək olmur. Çünki ancaq gələk onun işıqlarına, ön işıqlarına falan baxasan ki, biləsən ki, bu avtomobil necə bir-birindən fərqlənir. Beləliklə, bəs sizin yeni Mercedes-Benz AQE xoşunuza gəldiyimi fikirlərinizi bölüşə bilərsiniz. Mercedes-in SUV-ləri, elektrik SUV-ləri çıxandan sonra onları da test etməyə çalışacağım. AQS gələn kimi mütləq testimizdə olacaq. Yəqin ki, Volt Auto gətirəcək AQS-i və biz onu da test edəcəyik. Və mənim xoşuma gəldi. İndi təbii ki, bu BMW-nun iX-i ilə eyni segmentdə deyil. BMW-nun ikinci seriyası ilə i7-si ilə eyni segmentdə deyil. Ona görə müzakirə etməyəcəyik bunu. AQS gəlsin, 7-ci seriyə ilə müzakirə edəcəm, onu müqayisələndirəcəm. Və ya crossoverlərə, SUV-ləri gəlsin, onu da iX-lə müqayisə edəcəm. Amma indiyənə qədər idarə etdiyim elektrik sedanları arasından əgər söhbət gedirsə, təbii ki, Model Y-dan, daha sonra Model 3-dən yaxşıdır. Yəni əsas rəqiblərinin biri Model 3-dür. Məsafəyə görə Model S-ə bərabərdir. Yəni Tesla avtomobilçilər tərəfindən istehsal olunmuyor. Daha çox proqramçılar tərəfindən istehsal olmuş avtomobil olduğuna görə proqram təminatında təbii ki Tesla üstündür. Bir də Zikr da dəli maşını idi. Onu da Volt Auto gətirmişdi. Zikr da dəli maşını idi. Hətta fikirləşirəm ki, bəlkə Zikrə keçim. Yəni müəyyən bir müddətdən sonra Geely-nin istehsal etdiyi Zikrə də keçə bilərəm. İndi baxaq, onda bizə gələcək göstərəcək, irəliyə qaçmırıq. Nissan Leaf-dən təbii ki yaxşıdır, eyni kateqoriya avtomobillər deyillər təbii ki. Yox, yəni üstünlükləri var. Həm də bizdə axı Mercedes-Benz həvəskarıdır insanlar. Yəni Mercedes elə Mercedes deyirlər. Yəni ümumiyyətlə uzun müddətdir ki Mercedes və BMW bir Azərbaycanda müqayisəsi və mübarizəsi gedir. Yəni mən sizə bir şey deyim ki, bu avtomobil mənim üçün, mənim baxışlarıma görə öz qiymət və keyfiyyət segmentində özünü doğrulda biləcək bir
avtomobildir. 70.000, 75.000 dolar civarında olan bir qiyməti var. Çox rahat gedir. Yumuşaqdır. Ha, biz hələ sport rejimindəyik. Dynamic'ı vururum. Keçirik komforta. İndi komfortdayıq. Yumuşaldı. Kifayət qədər yumuşaldı. Əla. Mənim xoşuma gəldi. Sizin necə? Mercedes-Benz AQE. Siz bu avtomobil haqqında nə fikirləşirsiniz? Fikirlərinizi rəylərdə yaza bilərsiniz. Növbəti avtobazda görüşərik. Qismət olsun.